İmişli rayonunda ümumilli lider Heydər Əliyevin anadan olmasının 100 illik yubileyi münasibətilə ümumrayon tədbiri keçirilib. Tədbirdə İmişli rayon icra hakimiyyətinin başçısı, aparatın məsul işçiləri, şəhid ailələri, rayonun hüquq mühafizə orqanlarının idarə və təşkilatların kollektivləri, ictimaiyyət nümayəndələri, eləcə də rayon sakinləri iştirak edib. Ulu öndərin adını daşıdığı parkda rəsm sərgisinə baxış keçirilib. Balacaların ifalarında musiqilər dinlənilib. Tədbirin bədii hissəsi başlamamışdan öncə dövlət himni səsləndirilib. Daha sonra çıxış edən rayon icra hakimiyyətinin başçısı qeyd edib ki, ümumilli liderimiz Heydər Əliyevin dahi şəxsiyyətlər sırasında əl çatmaz, uca və bənzərsiz yeri var. Çıxış edən bütün natiqlər bugünkü günün əsas mahiyyətindən söhbət açıblar. Sonra tanınmış müğənnilərin ifasında musiqilər səsləndirilib. Konsert axşam saatlarına qədər davam edib. Sonda möhtəşəm atəşfəşanlıq nümayiş etdirilib. Cəmilə Nəsirqızı, Aydın Yavərzadə, İlgiz Abdurrahmanov, Dünya TV.